hər bir xalqın yaşam tərzini və ənənələrini əks etdirən özünə məxsus memarlıq tarixi var. Müasir dövrdə şəhərlərin xüsusi simvolları sayılan qədim evlər, abidələr, qəsrlər və saraylar heç vaxt öz cazibədarlığını itirmir. Əməkdarın bu dəfəki qəhrəmanı da yaradıcılığı dövründə biri-birindən maraqlı, fərqli əl işləri hazırlayan memar Şərif Şərifovdur. Şərif Şərifov 1945-ci ildə Gəncə şəhərində dünyaya gəlib. Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Heykəltaraşlıq Fakültəsində təhsil alıb. Sonradan təhsilini davam etdirmək üçün Moskva Ali Rəssamlıq Məktəbinin Dekorativ Plastika Fakültəsinə daxil olub. Ali məktəbi bitirdikdən sonra 1971-ci ildən əmək fəaliyyətinə başlayır. İlk iş yeri isə Azərbaycan Rəssamlar İttifaqının Yaradıcılıq Kombinatının Gəncə filialı olub. Şərif bəy deyir ki, hazırladığı heykəllər onun həyatının bir hissəsidir. Çünki həmin əl işlərinə qəhrəmanımız aylarla vaxt sərf edib. Bugün onun yaratdığı əsərlər nəinki ölkənin muzey və gözəl güşələrində, həmçinin Moskva Şərq Xalqları Dövlət Qaleriyasında, Rusiya Rəssamlar Akademiyasında saxlanılır. Xoşum gəldi ki, insanlara baxam çəkəm. Yəni, məndə əvvəlcə hobbi mənası ilə başlamışdı, ancaq sonra yavaş-yavaş gördüm ki, sənət məni özünə doğru aparır. Sadəcə də elə mən yolunla getdim. Amma orta məktəbdə yaxşı oxumuşam. Əla oxumuşam. Heç kim də inanmırdı ki, mən rəssam olacağım. Hamı elə bilirdi, texniki vuzlara gedəcəm. Ancaq bu sənət daha, deyim ki, dadlı, tamlı oldu. Həyatımın özü oldu. Ona görə də mən əzmlə bu sahədə çalışdım. Şərif bəy gününün çox hissəsini emalatxanasında keçirir. İllər boyu ərsiyə gətirdiyi fərqli əl işləri, heykəllər bu emalatxanada hazırlanıb. Qəhrəmanımız deyir ki, hazırladığın heykəlin dolğun və təbii olmasını istəyirsənsə, o zaman həmin obrazı yaşamalısan. Yəni, bilirsiniz, kağız üzərində də, ya gil üzərində, ya fəzada, özün qəlbində də bir şey axtarırsansa, o sən içində olmalıdır. Birinci içindən, amma ikinci onu necə həyata gətirib çıxardırsan, yəni bu daxili aləmdən xarici aləmə çıxardırsan, o cürbəcür vasitələrdir. Yəni belə də ola bilər, elə də ola bilər. Birdən kiminsə üzərində görürsən o qəhrəmanı, birdən o həmən hadisəyə münasibət bağlayırsan, birdən görürsən ki, başqa form axtarışları olur, obraz axtarışları olur. Şərif bəyin hazırladığı əl işləri arasında fəhlə əlləri, xəmsə bulağı, şir və günəş, Gəncə şəhərinin kompleksi və digər kompozisiyalarının adını çəkmək olar. Şərif bəy deyir ki, heykəllər şəhərin mərkəzində insanların çox olduğu yerlərdə qoyulanda daha möhtəşəm olur. Qəhrəmanımız hər hansı bir heykəli hazırlayarkən bir neçə ay əsər üzərində çalışır. Heykəli ərsiyə gətirmək üçün memarda ruh yüksəkliyi olmalıdır. Əks halda kompozisiya uğursuz olacaq. Demək, ümumiyyətlə, hər gün işləmək lazımdır. Çox işləmək lazımdır. Yəni ki, mümkün qədər özünü formaya hopdurmaq lazımdır. Amma ruh yüksəlişi hər dəqiqə ola bilməz hər insanda. O bir an gəlir, bir hisslər oyanır. Sən artıq öz apogeyində yüksək səviyyədə olursan, göyə qalxırsan, yəni bir qənət çalırsan, o an zaman yaranan əsər sözsüz ki, yüksək səviyyədə olur. O zaman sən başlayırsan daha da dərindən hiss eləməyə, yüksək çılğınlıqla hər bir şey həll edirsən. Amma o ana gərək hazır olasan, formada olasan ki, o anda sən
ümumiyyətlə işin üstündə olasan. Büst və ya heykəl hazırlanmazdan öncə bir neçə eskiz çəkilir. Çəkilən rəsimlər arasından ən yaxşı eskiz seçilir. Daha sonra onun modeli hazırlanır. Bilirsən ki, bu gün elədiyin eskiz kiçik həcmli heykəldir, ya böyük abidiyə eskizdir. Yəni, bu böyüyəcək. Əgər böyüyədirsə, onu əvvəli balaca eskiz eləyirsən, sonra bir neçə variantda doyanacaq, özün qəlbində doyanacaq. Sonra birinin üstə dayanırsan, sonra model eləyirsən, model. Sonra fikir açırsan, bu model böyütmək üçün, yəni model özü tək yaşamağa ixtiyarı yoxdur, o yəni böyüyəcək, o ancaq böyütmək üçün ölçülər üçündür. Sonra da həmin əsəri böyüt eləyirsən, artıq böyütdəsən öz yaratdığın kompozisiyanı görürsən. Çünki bütün bunlar hamısı onun üçün idi. Məsələ, əsas onunla yaşayırsan. Şərif bəy heykəllərin əksəriyyətini gildən hazırlayır. Bitirdikdən sonra bir müddət gözləmək lazım olur ki, quruyub hazır olsun. Əgər heykəlin hansısa bir hissəsində çatışmayan məqam varsa, o zaman həmin hissə yenidən hazırlanır. İnsan durduğu yeri formayla, həcmlə fəth eləyir, yəni doldurur. Orada onun yaşamaq hüququ olur. Əgər həcm yoxdursa da, forma yoxdursa demək, varlıq da yoxdur, yəni boşluqdur. Yəni, bura çox aydındır. Boşluq, həcm. Sən onu gözəl həcmlərlə doldurursan fəzanı, o da olur yaratmaq qüvvəsinin ilk, deyim ki, hərfidir, ilk A-sıdır. Elə bil ki, əlifbada A doldurursan. Və təbiətin, yəni ilahinin yaratdığı həcmlər çox müqəddəsdir. Sən onu izləyib o həcmlərlə, o formalarla hərəkət eləyirsənsə, görürsən ki, özündə gözəl hisslər yaşayırsan. Həm yaradırsan, həm hisslər keçirirsən. Bu, təbiətin, ilahinin yaratdığı formaları. Formaların dalınca gedirsən, o elə bir təbiətin bir güşəsidir. İnsan özü də təbiətdir. Yəni, mən onu həkk eləməyə çalışıram. 1918-ci ildə işğalçı erməni bolşevik qoşunları Quba qəzasında 162 kəndi dağıdıb. 27 kəndi isə əhalisi ilə birlikdə yandırıb. Sonradan erməni daşnaqları ilə yerli əhali arasında döyüş gedən ərazi qanlı dərə adlandırılır. Həmin döyüşlərdə igidlik nümayiş etdirən Quba qəzasının qəhrəmanlarının xatirəsini əbədiləşdirmək üçün Qusar rayon mərkəzində xatirə kompleksi inşa olunub. Atlı əskər kompleksini Şərif Şərifov 2009-cu ildə hazırlayıb. Qəhrəmanımız deyir ki, bu abidəni hazırlamazdan öncə soyqırmaqda çox sayda kitablar oxumuşam. Mənə Qusarda Qusar və Qubalıların qanlı dərədə ermənilər üzərində qələbəsi kompozisiyası sifarişi gəldi. Mən sözüncü bununla çox maraqla başladım bu hadisəni öyrənməyə. Bu kitab gətirmişdilər, ümumiyyətlə orada minbaşı, yüzbaşı, sonra ailələr birləşiblər. Elə bütün xalq demək ayağa durub, qələbə çalıb, erməni faşistlərini dənizə töküblər. Burada ümumiyyətlə obrazdan mən dağların xəncəl obrazını seçdim. O xəncəl sanki yerə sancılıbdır. Yəni, buradan keçmək olmaz. Və onun tiyəsini mən Azərbaycan ay ulduzunun emblemasını qoydum. Yəni ki, Azərbaycan xəncəlidir bu. Və xəncəlin tiyəsinin aşağıda dəstəyində mən atlı Azərbaycan əskəri obrazı yaratdım. O vaxt klasik paltarlar, bilirsiniz, cigit paltarı bizdə, bilirsiniz də əsil geyimlər necə olubdur. Oradan kəmər, qılınc və xəncəl. Şərif bəyin qızı Nəcibə xanım da ixtisasca rəssam heykəltaraşdır. O atası ilə birlikdə çalışır.
Gəncədəki qala kompleksinin eskizlərini atası ilə birlikdə hazırlayıb. Qala divarının hər birinin uzunluğu 47 metr, hündürlüyü 15 metr, qala qülləsinin hündürlüyü isə 22 metrdir. Yəni, mənim uşaqlıqdan bu incəsənətə marağım olubdu, baxmayaraq. Yəni, atam öz incəsənətdə olduğu üçün biz də yəni, cəlb eləyibdir bu incəsənətə. Uşaqlıqdan yəni, onun emalatxanasında demək olar ki, böyümüşük. Hər gün dərsdən sonra gedir emalatxanasına. Orada onunla bərabər yəni, heykəllər düzəldirdik, şəkil çəkirdik, yəni, bacımla bərabər. Yəni, bizim incəsənətə gəlməyimiz yəni, bundan ibarət olubdu. Sonra orta məktəbi bitirdikdən sonra yəni meylimiz incəsənət olduğu üçün yəni təbii ki mən də yəni bacımla dedim bacım da ikimiz də bərabər incəsənətə verdik işlərimizi. Qəbul olduq. Mən təsvir incəsənət və rəsm xətt institutuna qəbul olmuşam. Pedaqoji Universitetə Gəncənin. Sonra təhsilinə əlaqədar dərs demişəm neçə il orada. Həmişə atamın yanında da köməkçi olmuşam. Hal-hazırda atamla çalışıram. Yəni çox layihələrdə yəni bərabər işləmişik. Gəncənin girəcək qapısında bərabər yəni layihələrində işləmişik. Sonra o ki Heydər Əliyev meydanını yəni Gəncədə. Orada da yəni əl işimiz olubdu. Yəni mən onların eskizlərini eləmişəm. Sonra layihələrində iştirak eləmişəm. Olub da atamla kimizin aramızda yəni fikir ayrılıqları da olubdu. Amma yəni nəticədə eyni bir fikrə gəlmişik, yəni bir şeyə belə gətirmişik. Qəhrəmanımızın hazırladığı əsərlər arasında Ulu Öndər Heydər Əliyevin Gəncə şəhərinin mərkəzində qoyulan heykəli də var. Sənət əsəri 2005-ci ildə Tuncdan hazırlanıb. Heykəlin ümumi hündürlüyü 9 metrdir. Şərif bəy deyir ki, bu heykəl mənim ən məsuliyyətli işlərimdən biridir. Türkiyədə Qars şəhərində Heydər Əliyev parkının müəllifi mən olmuşam, o deyək cənablar özü gəlib açıb, orada bir neçə heykəl qoymuşam mən. Və nəhayət 2005-ci ildə, yəni 4-cü ildən mənə bu abidənin hazırlanmağı tapşırıldı. Mən Heydər cənablarını yaxşı tanıyırdım. Onun qamətini, onun gözəl duruşunu, danışığını, hamısını mən həmişə hiss eləyirdim, həmişə bilirdim. Və bir neçə eskiz elədim. Bu eskizlər əsasında nəhayət bu major, yəni ki, yüksək səslə hazırlanan kompozisiyanın üzərində dayandıq və mən bunu həqiq elədim. 2005-ci ildə açılış oldu. Tuncdandır. Kompozisiyanın hündürlüyü 9 metrəyə yaxındır. 4 metrə 80 santimetr heykəlin özüdür. Ümumiyyətlə, mən istədim onun öz duruşunu klassikləşdirəm və əbədiləşdirəm. Və onu energiya ilə, yəni ki, yüksək major səslə həkk edəm heykəlin obrazını açam. Onun duruşu Azərbaycanlı duruşudur, əsl öndər duruşudur, lider duruşudur və bütün meydanı əhatə edir, başına götürür. Və hər bir kəslə onun burada baxan tamaşaçı ilə deməli təması var. Yəni bu görsün başı insana doğru, hər bir kəsə doğru yönəldilir. Yəni ki, çiyinləri meydanın oxunda dayanır formasında. Belə bir klasik obrazı yaranmışdır, Heydər Əliyev obrazı. Şərif Şərifov Respublikanın Əməkdar Rəssamı Fəxri adı ilə təltif olunub. Hazırda Gəncə şəhərinin baş memarıdır. O hələ neçə-neçə mühtəşəm əsərləri hazırlamağı qarşısına məqsəd qoyub.